Matesinde göftəyəqəmiz var. Gözəl qarmon ifaçımız Nurlan, klarinet Eldar, Azər, gitara, piyanoçu Zaur, Novruz, çox bilən Novruz, adını deyim bilin. Eldar, alim. Çox dəyərli insanlar, qardaşdılar. Hamısı mənə çox sağ olsunlar, minnətdarım. Çox gözəl. Biz sən uğurlar arzu edirik. Çox sağ olun. Və sonda yaptın ifası ilə sağlaşırıq sizinlə. Gününüz uğurlu olsun. Tamam, tamam.